Ağırlıq qaldırma üzrə Azərbaycan kuboku start götürüb. Noyabrın 13-nə dək davam edəcək yarışda 200-ə yaxın atlet mübarizə aparacaq. İlk gündə qadınlar və 50 kilogram çəkili kişilər yarışıb. Xanımların nəticələri Sinclair cədvəli üzrə qeydə alınıb. Belə də Anastasiya İbrahimli 187 kilogram göstərici ilə 218,1 xal toplayıb və qızıl medalı boynundan asıb. Firuzə İbrahimova 217,6 xalla ikinci, Elnarə Abbasova 206,7 xalla üçüncü yeri tutub. Açılış mərasimində çıxış edənlər qonaqlara Azərbaycan kuboku ilə bağlı məlumat verib. Gənclər və İdman Nazirliyinin məsul işçisi Fəxrəddin İsmailov kubokun beynəlxalq standartlara uyğun olduğunu bildirib. Ağır Atletika Federasiyasının baş katibi Rizvan Rəsulov isə bu yarışların milli komandanın heyətinin seçilməsi, eyni zamanda böyük potensiala malik atletlərin üzə çıxarılması baxımından böyük əhəmiyyət kəsb etdiyini vurğulayıb. Ardından dövlət himninin səsləndirilməsi ilə yarış rəsmən açıq elan edilib.